Сейчас я нахожусь в Израиле, в бомбоубежище своего дома. 6:30 утра сегодня, 7 октября. Мен хазырда Израильдә эвимдәки бомба сыгыначагындаям. Октябрын 7-си саат 6:30-да Газа зулагыннан Израиль әразисенә күтләви ракет һөҗүмләре башлыйп. Хамас хәрәкәте Израильгә каршы хәрби әмәлиятын башладыгыны әйлан итеп. Хамасның ачыкламасына күрә, Израильнең әразисенә 5000-дән чок ракет зарбасы эндирилеп, нәтиҗәдә 100-дән чок инсан өлеп. Фәлестиннең дәстәкләдәге силаһлы группалашмалар автомобильләрлә Израиль әразисенә дәхил булып, хәзердә дөешләр дәвам иттерилер. Вазият чок гәргинде. Силаһлы группалашмалар Израиль мөдафиә ордусының постын әле кечирип, хәрби базада хәрбчиләр өлдүрилеп. Силаһлы группалашмалар Израильнең Газа илә сәрһәддә булган шәһәрләренә дәхил булып, хәзердә Истеротта Хамас дөешчиләре долашарак мөлки Səri qətlə yetirirlər. Eləcə də bir neçə yaşayış məntəqələri silahlı qruplaşmalar tərəfindən ələ keçirilib. Həmasın açıqlamasına görə Qəzzaya 100-dən çox İsrail hərbçiləri və mülki şəxslər əsir kimi gətirilib. Sakinlərə evlərindən çıxmamaları barədə xəbərdarlıq edilib. İsrail prezidenti bildirib ki, ölkələri çox çətin günlər yaşayır və onlara pislik arzulayan hər kəsə qalib gələ bilərlər. Мы сможем победить всех тех, кто желает нам зла. Это случилось где-то ранним утром, нет точного времени, примерно между 6 и 7 утра прозвучало первое... Сэр саат 6-7 арасы ilk heyecan сигналы eşidildi ve İsrail'e raket zərbələri indirildi. Minlərlə raketin atıldığı bildirilib. Hamas'ın komandiri Mehmet Def, hərbi əməliyyatın əqsa fırtınası adlandırıldığını deyib. Bu, Amerika Birleşmiş Ştatlarının İraqdakı səhrada fırtına əməliyyatına işarədir. Bununla da Hamas demək istəyir ki, hərbi əməliyyat yalnız İsrailə deyil, həm də İsraili dəstəkləyən Birleşmiş Ştatlara cavabdır. Hərbi əməliyyatın öncədən planlaşdırıldığı görünür. Səhər tezdən başlayan hərbi əməliyyat indi də davam edir. Fələstinin dəstəklədiyi silahlıların bir hissəsi İsrailə qurudan, Qəzza ilə sərhəd ərazidən, bir hissəsi isə havadan, digərləri isə dənizdən daxil olub. Nəticədə İsraildə hücumçularla yerli polis bölmələri arasında ağır döyüşlər olub. Sonradan İsrail müdafiə ordusu da köməyə gəlib. Hazırda 21 yaşayış məntəqəsində döyüşlər gedir. Çox sayda ölən, yaralanan və əsir götürülənlər var. Silahlılar İsrail ordusuna məxsus bir neçə hərbi texnikanı ələ keçirib və həmin nəqliyyat vasitələrində əsir götürdükləri əskər və mülki şəxsləri Qəzzaya aparıblar. Bu informasiya hələ ki dəqiq deyil, yoxlanılır. Hamasın hərbi əməliyyata başlaması gözlənilməz oldu. Artıq qruplaşma hücuma görə məsuliyyəti öz üzərinə götürüb. Son vaxtlar Hamas terror aktlarından və aksiyalardan uzaq dururdu və çox sakit idi. Mənim və bir çox ekspertlərin fikrincə, Hamasın hərbi əməliyyat keçirməsinin iki səbəbi var. Birinci səbəb artıq İsraillə Səudi Ərəbistanı arasında münasibətlərin normallaşdırılmasına dair razılaşmanın qaralama variantının əldə olunmasıdır. Bu, Hamas və İranın boğazına bıçaq dirəmək kimidir. İkinci səbəb də birinci amillə bağlıdır. Bu, sözsüz ki, İranın yaxın şərqdə sülhün bərqərar olmasına imkan verməmək istəyidir. Bu, Azərbaycana da toxunur, çünki bizim mənbələrə görə İran hazırda Azərbaycana, bu ölkənin daha da güclənməsinə, Türkiyə və İsraillə ittifaqına qarşıdır. Bu, İranı çox narahat edir. İran bu ittifaqı dağıtmaq və yaxın şərqdə öz mövqeyini möhkəmləndirmək üçün hər şeyi edir. Hadisələrin necə bitəcəyi heç kimə məlum deyil. İsrailin hərbi siyasi kabineti Həmasa qarşı bir dəfəlik aksiyanın keçiriləcəyi və ya müharibənin elan ediləcəyi ilə bağlı son qərarı qəbul edəcək. İsrailin müdafiə naziri Qəzza sektorundan ölkənin mərkəzi Təl-Əvivə qədər olan hissəsində fövqəladə vəziyyət elan edib. Начиная от границы сектора Газа и вплоть до центра страны, до Тель-Авива.